Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Hal-hazırda biz Binəqədi qəsəbəsində. Binəqədi qəsəbəsində 130 nömrəli Malstin yoluna yaxın yerdə, mərkəzdə, 182 nömrəli məktəbə yaxın bir yerdə belə bir üç otaqlı həyət evi təqdim edirəm. Həyət evimiz tam cüt daşla, qoşa daşla inşa olunub. Qaz, su, işıq var, kanalizasiya var, mərkəzidir. Qiymətdəki video görüntünün məlumat yerində var. Nəzər salıb baxa bilərsiniz. Hal-hazırda evin üz görünüşünü görürsünüz. Ev yerdən ümumi hesabla 1 metr 20 santı hündürdür. Həyətinə maşın rahat şəkildə keçə biləcək. Həyətin döşəməsi ağlay daşlarla üzlənilib. Maşın üçün giriş hissəsidir. Burada kombi üçün giriş hissəsi qoyulub. Qaz xətti çəkilib, cərəyan xətti qoyulub. Qeydiyyat yolu ilə sənədləri, bələdiyyə sənətidir. Burada da zirzəmisi var. Zirzəmsə tam qurudu gördüyünüz kimi və kürsüdən qalxın yuxarı ümumi bir daha buradan mənzərəsini göstərim. Maşın keçəcək, rahat şəkilləri keçirəm. Yerdə qalır, yeri hündürdü, gördüyünüz gibi boş, ətraf tam yaşayışdır. Son dəfə sizə bu hissədən göstərdim və evin içini təqdim edirəm. Dəhlizdə gördüyünüz kimi otaq qapıları dəhliz açılır. Bizdə sol tərəfdə birinci istirəm mətbəxi göstərim. Binəqədi çox gözəl bir yerdə yerləşir, rahat bir yerdədir. Küçəsi təmiz səliqəli, marşruta yaxın. Qanunda üç otaqda cüt daşdan tikilmiş bir həyət evidir. Real alacaq yerində endirim olacaq, nağd satılır. Evin döşəməsi taxta poldur, stulaqlanır, kombi xətləri çəkilir. Bu birinci yataq otağıdır. Bundan əvvəl mətbəxinə baxdıq. İstərdim qonaq otağını göstərim. Böyük bir qonaq otağımız var. Cüt pəncərə ilədir. Tam geniş qonaq otağıdır. Qiymət də bazara uyğun qiymətədir. Bir xətti burada da çəkilib tam hazırdır. Və istərdim hamam otağını tam şəkildə göstərim. Bir daha təkrar üçün deyim ki, bu Binəqədi qəsəbəsində yerləşir. 133 nömrə marşruta yaxındır. Aşağıda göstərən nömrələrlə əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Bu evi əldə edə bilərsiniz. Sayları məhduddur. YouTube və Instagram kanalımıza da abunə olmağı unutmayın. Sizə Binəqədi qəsəbəsində 3 otaqlı həyət evi təqdim elədim. Son izlədiyiniz üçün təşəkkür edirəm.